Cənab Prezidentimiz Milli Məclisin 3-cü çağırış iclasının ilk iclasına çıxış edərkən o parlamentdən gözləntilərini dilə gətirdi. O bildirdi ki, Azərbaycanda çox mühüm islahatların, köklü, cəsarətli islahatların hüquqi bazasının yaradılmasında parlament müstəsna rol oynamalıdır. Və mən çox sevinirəm ki, Prezidentimizin, möhtərəm Prezidentimizin bu çağırışına cavab olaraq bugün parlament bu pensiya sahəsində çox köklü bir islahatın qanunvericilik bazasını təşkil edən bir qanunun müzakirəsinə çıxarılıb. Bu sözün həqiqi mənasında çox böyük dəyişikliklərdən xəbər verən bir qanundur və çox mütərəqqi bir qanundur, bir islahat xarakterli bir qanundur və mən düşünürəm ki, yeni il qabağı bu Azərbaycan pensiyaçılarının, Azərbaycan əhalisinin böyük bir hissəsinə Milli Məclisin çox dəyərli, çox qiymətli bir tövbəsi olacaqdır və eyni zamanda Prezidentin səsləndirdiyi həmin o islahat kursuna cavab verən çox gözəl bir addımdır.